Salam. Bu videomuzda sizə 2-ci sinif riyazət kitabında səhifə 30 və 31-dəki tapşırıqların izahını verəcəyik. Səhifə 30-dakı tapşırıqlar 100-ə qədər çıxmağa aid tapşırıqlardır. E, necə ki toplamada toplanan-toplanan e, cəm olurdusa, çıxmanın da komponentləri azalan-çıxılan fərqdir. Toplananlar və cəm ədəd üsluyunu yaratdığı kimi, çıxmada da azalan-çıxılan Və fərq birlikdə ədəd üçlüyünü yaradır. Yəni nə demək istəyirik? 14-ü almaq üçün 6-nın üzərinə 8 gəlirdi. 6+8 14-dür. Bu toplama idi və toplamanın komponentləri 8 6 14 idi. Eyni şəkildə çıxmadadır. 14-dən 8-i çıxanda 6 olur. Və burada da ədəd üçlüyümüz 8 6 14-dür. Yəni bu ədəd üçlüyünə aid artıq 4 misal yaza bilərik. İkisi toplama, ikisi çıxma ilə. Bax bu da adlanır bizdə ədəd ailəsi. Ədəd ailəmiz 4 misaldan ibarətdir. 2 toplama, 2 çıxma. Yəni 6-nın üzərinə 8 gəlirik 14, 8-in üzərinə 6 gəldik 14, eyni şəkildə. 14-dən 8-i çıxsam 6-nı alıram, 14-dən 6-nı çıxsam 8-i alıram. Baxaq görək nə deyir qaydada. Toplama əməlinin nəticəsini çıxma, çıxma əməlinin nəticəsini isə toplama ilə yoxlamaq olar. Bəli. Nəticənin doğruluğunu toplama və çıxma ilə yoxlaya bilərik. Məsələn, 14 + 5 misalında 19 almışıq. Bu nəticənin doğruluğunu yoxlamaq üçün 19-dan ya 5-i çıxıb 14-ü almalıyam, ya da 19-dan 14-ü çıxıb 5-i almalıyam. Məsələn baxaq. 19-dan 5-i çıxıb 9-dan 5-i çıxıram 4, 1 də qarşısında 14. Deməli mənim toplamam düzdür. Eyni şəkildə çıxmanı da. 17-dən 4-ü çıxanda 13 alıb. Gəlin baxaq. 13-ün üstünə 4-ü gəlsək, 3-ün üstünə 4-ü gəlirəm 7, 1 də qarşısında 14. Deməli mənim çıxma mənim doğru imiş. Baxaq. Çıxmanın yerinə yetirmək üçün deyir, alt-altına sütun şəkildə çıxmadan istifadə edə bilərik. Məsələn, 17-dən 5-i çıxmaq üçün sütun şəklində yazırıq. Necə toplama əməlində ilk öncə təkliklər toplanırdısa, çıxma əməlində də ilk öncə təklikləri çıxırıq. 17-dən 5-i çıxmaq üçün 7-dən 5-i çıxıram 2, 1-i də yendirirəm aşağı, olur 12. Və gördüyümüz kimi çıxmanın komponentləri: azalan, çıxılan, fərqdir. Ə digər bir çıxma üsulu 10 vahid azaltmaqdır. Məsələn, 13-dən 10-u çıxmaq üçün biz də 13-ü parçalayıb təkliyinə və onluğuna. 10, 10 + 3-dür. 10-dan 10-u çıxıb 0, 3-ümüz də qalıb, nəticə olaraq təkliyimiz qalıb. Və bundan əlavə də 10-a qədər azaltmaqla da çıxmadan istifadə edə bilərik. Necə? 13-dən 5-i çıxmaq üçün 13-dən 3-ü çıxanda 10 alınır. Yəni 5i 3+2 kimi parçalayıb çıxırıq. 13-dən 3ü çıxırıq ilk öncə 10, ondan da 2ni çıxırıq 8 qalır. Bir başqa çıxma əslumuzda ədəd oxudu. Ədəd oxunda necə toplamanı yerinə yetirəndə irəli sayırdıqsa, çıxmanı yerinə yetirmək üçün burada artıq geri sayacağıq. Məsələn, 19-dan 3ü çıxmaq üçün 19-dan 3 vahid, 3 atdım geri sayıram. 19-dan 3 dənə geri saysam 18, 17, 16. Deməli 19-dan 3-ü çıxanda 16 qalır. Keçə indi birinci tapşırığa. Fərqi tapın. Gəlin biz də fərqi tapaq. 17-dən çıxıram 7-ni. 7-dən 7-ni çıxıram 0, 1 də qarşısında. Olur 10. 19-dan çıxıram 10-nu. 9-dan 0-ı çıxıram 9, 1-dən də 1-i çıxıram 0, da yazmırıq, olur 9. 18-dən çıxıram 4-ü. 8-dən 4-ü çıxıram 4, 1 də qarşısında olur 14. 15-dən çıxıram 3-ü. 5-dən 3-ü çıxıram 2, 1 də qarşısında olur 12. Davam etsəm 13-dən çıxıram 5-i. Aha. Burda artıq 3-dən 5-i çıxa bilmirəm. 13-dən 5 atdım geri sayım. 12, 11, 10, 9, 8. Deməli nəticəmiz olur 8. Sonra 14-dən çıxıram 14-ü. Ümumiyyətlə yadımızda saxlayaq ki, ədədin özündən özünü çıxdıqda 0 alınır. Sonra 17-dən çıxıram 0-ı. İstəmindən bir ədəddən 0-ı çıxdıqda isə ədədin özü alınır. Yəni 17 alınır. 16-dan çıxıram 8-i. Bax, burada 10-dan 8-i çıxaq 2, 2-nin də üstünə 6-nı gələk, nəticə olsun 8. Davam edək. Növbəti 12-dən çıxıram 9-u. 12-dən 9-u çıxmaq üçün bax 12-nin onluğu 10 10-dur. 10-dan 9-u çıxıram 1, 1-in də üzərinə bu 2-ni gəlirəm. Olur 3. 19-dan çıxıram 7-ni. 9-dan 7-ni çıxıram 2, 1-i də yendirirəm qarşısına, olur 12. Davam etsəm bu da sütunla çıxmalardı. 7-dən çıxıram 3-ü, olur 4. 1-i də yendirirəm, aşağı olur 14. 1 saniyə, aha. Oldu 14. Davam etsəm 8-dən çıxıram 5-i, olur 3. 1-i də yendirirəm qarşısına, olur 13. 5-dən çıxıram 4-ü, olur 1. 1-i də yendirirəm qarşısına, olur 11. Beləcə birinci tapşırığımız yekunlaşdı, keçək ikinci tapşırığa. Tərəzinin gözlərini bərabərləşdirmək üçün neçə kub götürmək və ya əlavə etmək lazımdır? Boş xanalara uyğun ədədləri tapın. Baxaq. 14dür, 14-dən neçə çıxsaq 6 eləyir? Azalan, çıxılan fərq. Məçul çıxılanı tapmaq üçün azalandan fərqi çıxırıq. Yəni 14-dən 6-nı çıxırıq. 14-dən 6-nı çıxsam olur 8. 10-dan 6-nı çıxıram, qalır 4. 4-lə 4-ü toplayıram, 8. Həqiqətən də 8-in üstünə 6 gəldikcə olur 14. Eyni şəkildə toplanan, toplanancə məçul toplananı tapanda cəmndən məlum toplananı çıxırıq. Yəni 15-dən 7-ni çıxacağıq. 15-dən 7-ni çıxsam, 10-dan 7-ni çıxıram, olur 3. 3-ün də üstünə 5-i gəlirəm, 8. Deməli bu xanada həqiqətən də 15-dən 8 çıxsaq 7 alınır. Yere toplananı tapandan məhsul toplan. Cəmdən məlum toplanı çıxırıq. 12-dən çıxırıq 8-i. 10-dan 8-i çıxıram 2, 2-nin üstünə 2-ni gəlirəm, olur 4. Həqiqətən də 12-dən 4-ü çıxanda 8 alınır. 16-dan 9-u çıxacam. 10-dan 9-u çıxıram 1, 1-in üstünə 6-da gəlirəm 7. Bəhə, 16-dan 7-ni çıxsam da 9 almış olacam. Keçək 3-cü tapşırığa. Boş xanalara uyğun olan ədədləri müəyyənləşdirin. Bax, bizdə artıq ədəd ailəsidir. Görürsüz ki, burada 15-i yazmaq üçün 15-i ayırıb 2 4 6 8 3 3 6 ilə bir 7. Deməli 8 + 7 = 15-dirsə, bax bu ədəd ailəsidir. 7 + 8 də 15 olacaq. Çünki biz demişik ki, toplama əməlində toplananların yerini dəyişdikdə cəm dəyişmir. İndi gələk çıxmada. Əgər 7 + 8 = 15 idirsə, 15-dən 8-i çıxanda mən 7-ni almalıyam hamtinin 15-dən də 7-ni çıxanda 8 almalıyam. Burda da eyni şəkildə 6+7 13-dür. Gördüyümüz kimi yuxarıda göstərib 13-ü 6 və 7 kimi ayırıb. Deməli 7+6 də olacaq 13. Və 13-dən 7-ni çıxsam 6-nı almalıyam. Eyni şəkildə 13-dən 6-nı da çıxsam 7 alınmalıdır. İndi 4-cü misalda toplama və çıxmanın əlaqəsinə aid misallar yazın. Baxaq, gördüyümüz kimi 11-i burada 5-dir, burada 6. 11-i 5+6 olaraq yazıb. 5 üstə gəlirik. 6 olur bizdə 11. İndi 6-nın üstünə 5-i də gəlsək, biz yenə 11-i alacağıq. Kəs indi çıxma ilə yazsaq, 11-dən çıxsam 6-nı alacağam işə. Həmçinin 11-dən çıxsam 5-i almalıyam altına. Davam etsək, görək 17-ni 8 və 9 kimi parçalayıb. Deməli yazırıq 8 + 9 olub 17. Eyni şəkildə aşağıda da 9 + 8 olur nəticəmiz 17. İndi çıxma ilə yazsaq 17-dən 99-u alınacaq 8. Və 17-dən çıxsam 8-i alınacaq 9. Beləcə 4-cü tapşırığımızda yekunlaşdıq, keçək 5-ci tapşırığa. 5-ci tapşırıqda məçulunu tapın. Gördüyümüz kimi 1-ci də məçul çıxlandı. Çıxlanı tapmaq üçün azalandan fərqi çıxırıq. Baxaq. 5-ci tapşırıqda bunu yazsaq Deməli, bizdə çıxma əməlimiz azalan, bax belə, azalan çıxılan bərabərdir fərqdir. Deməli, biz çıxılanı tapanda azalandan çıxmalıyıq fərqi. Azalanı tapanda fərqin üzərinə gəlməliyik çıxılanı. Bax belə qurduq özümüz üçün. İndi burada çıxılanı tapıram. Çıxılanı tapmaq üçün azalandan fərqi çıxıram. Yəni 14-dən 9-u çıxacam. 10-dan 9-u çıxıram 1, 1-in də üstünə 4 gəldim 5. 12-dən yerə 5-i çıxmalıyam. 10-dan 5-i çıxıram 5, 5-in də üstünə 2-ni gəldim, olar 7. 16-dan 8 çıxıram. 10-dan 8-i çıxıram 2, 2-nin də üstünə 6-nı gəldim 8. 18-dən 2-ni çıxmaq üçün 8-dən 2-ni çıxıram 6, 1 də qarşısında, olar 16. 13-dən 9-u çıxacam. 10-dan 9-u çıxacam 1, 1-in də üstünə 3-ü gəldim, olar 4. 15-dən 10-u çıxıram. 10-dan 10-u çıxıram, qalır 0. 5-i də üstünə əlavə etsəm olar 5. 17-dən 17-ni çıxanda biz demişik, ədədin özünü də özün çıxanda 0 qalır. Aha, burada artıq azalanı tapıram. Dedik ki, azalanı tapanda fərqin üzərinə çıxılan gəlirik. Yəni 12-nin üzərinə 5-i gəlirik. Nəticəmiz olacaq 17. 15-dən çıxmalıyam 7-ni. Ondan 7-ni çıxıram. Olur 8. Ondan 7-ni çıxıram, olur 3. 3-ün də üzərinə 5-i əlavə edirik, olur 8. Burda yenə azalan tapıramsa, 5-in üzərinə 7-ni əlavə edəcəm. Olacaq 12. 11-dən 8-i çıxanda, ondan 8-i çıxıram 2. 2-nin də üzərinə bu 1-i gəlirəm, olur 3. Yenə azalan tapanda 11 ilə 4-ü toplayıram, olur 15. Tənli formasında da yaza bilərdik. 14 - x, hərəsini aid bir nümunə yazaq, 9. Dedik ki, x-ı tapanda 14-dən çıxıram 9-u. Və burada x-ımız olur 5. Həqiqətən doğruluğunu yoxlamaq üçün gəlin baxaq. 14-dən çıxaq x-ı 5 aldıq, çıxaq 5-i. 14-dən 5-i çıxanda 10-dan 5-i çıxıram, olur 5, 5-in üstünə 4-ü gəlirəm 9. Deməli düzdür. Bir dənə azalan tapılan halına baxaq burada. x - 5 = 12. Deməli dedik ki, azalanı tapanda fərqin üzərinə gəldiyi çıxılanı. Ya x burada olur 17. Gəlin də doğruluğunu yoxlayaq. Yəni x-in yerinə 17-ni qoyaq. 17-dən çıxaq 5-i, 7-dən 5-i çıxıram 2, 1 də qarşısında 12. Deməli cavabımız doğrudur. Keçi 6-cı tapşırığa. Boş xanalarda hansı ədədlər olmalıdır? Toplanan, toplanan cəmdir. Cəmi tapanda 17-nin üstünə 3 gəlirəm, olur 20. Amma burada toplananlardan birini tapanda cəmdən məlum toplananı çıxırıq. Yəni 16-dan 6-nı çıxıram, olur 10. 18-dən 6-nı çıxıram. 8-dən 6-nı çıxsam 2, 1 də qarşısında olur 12. Burda cəmi tapıram, yəni 9 ilə 7-ni toplayıram, olur 16. Burda amma toplanan tapanda 20-dan 19-u çıxıram, olur 1. İndi baxaq, azalan, çıxılan, fərq. Fərqi tapanda çıxırıq, yəni 15-dan 5-i çıxıram 10. Çıxılanı tapanda 16-dan 9-u çıxıram. 10-dan 9-u çıxıram, 1, 1-in də üstünə 6 olur 7. Azalanı tapanda fərqin üzərinə çıxılanı gəlirəm. Yəni 16 ilə 4-ü toplayıram, olur 20. Yenə 13-dən 5-i çıxacam. 10-dan 5-i çıxıram 5, 5-in üstünə 3 8. Davam etsəm 12-dən 12 ilə 12 7-ni toplamalıyam. Olsun 19. Keçək 7-ci tapşırığa. Samir Boşqabdadakı qutablardan 3 dənəsini yeddikdən sonra 8-i qaldı. Boşqabda neçə quta var idi? 7-ci tapşırığımız şərtin qurağı ilk öncə. Aha. Deməli Samir 7 3 quta. Qaldı 8 quta. Var idi bilmirik. Yəni sual quta. İndi keçək planlı həllinə. Planımız, yəni sualımız elə kitabdadır. boş qabda neçə qutub var idi? Aha. 8-i 3-ün yeyəndən sonra 8-i qalıbsa, deməli əvvəl 8+3. Yəni 11 qutub var imiş. Cavabımız da biz demişik ki, suala uyğun yazırıq. Neçənin yerinə burada 11 yazacağıq. Yəni boş qabda 11 quta var idi. Aha. Tənlik şəklində də göstərə bilərik. X quta var idi. 3-ün yeyəndən sonra 8-i qalıb. Biz dedik ki, azalanı tapanda fərqin üzərinə gəldiy çıxılanı və x-ımız olur 11. Beləcə 31-ci səhifədəki tapşırıqların da sonuna gəlmiş olduq. Növbəti səhifələrin izahı növbətdir. Videolarımızda olacaq.